Mən Abdullayeva Humay, keramika rəssamıyam. Hardasa, yəni 6-cı sinifdən başlamışam rəssamlıqla məşğul olmaq. Sonra isə Azərbaycan Dövlət Akademiyasına qəbul oldum və birdən-birə, yəni keramika mən seçdim. Yəni əslində heç keramika haqqında bilmirdim ki, belə bir sahə var, rəssam keramik. Ondan sonra ikinci kursdan biz başladıq seçməyə, bölünməyə və keramika gillə təmasda olandan sonra fikirləşdim ki, məhz bununla məşğul olmaq istərdim. Və keramikada məncə hər şey var. Həm rəng, həm forma, həm relyef. Onda sən bütün fikirlərini toplaya bilərsən, yəni keramikada. O tam sənin sözlərini deyə bilər bu sahədə. Mənim adım Ramina Bacarova. Mən isə əvvəlcədən məktəbdən sonra ekonomist olmaq istəmişdim. Sadəcə qəbul olmadım bəzi səbəblərə görə və 3 il ərzində özümü axtarırdım və başladım rəssamlıqla məşğul olmaq, hobbi kimi. İqtisadiyyat universitetə qəbul ola bilmədim, çünki imtahandan əvvəl mən valerian çox içdim və imtahana dahil olanda mən başa düşdüm ki, mən heç nəyi başa düşmürəm, oxuyuram və başa düşmürəm. Və 15 dəqiqə oturdum imtahanda, çıxdım. Heç nə məndə alınmadı. Və gələn illər artıq mən hazırlaşmamışdım imtahanlara. Elə-belə gedirdim və verirdim imtahanları və 3 il ərzində məndə alınmırdı. Artıq depressiyalar başlamışdı məndə. Və evdə uzananda artıq depressiya vəziyyətdə mənim anam dedi ki, Ramina, artıq get hobbi kimi rəssamlıqla məşğul ol. Və o özü mənim üçün tapdı müəlliməni, Nadejda Bычkova adlı rəssam. Və mən başladım hobbi kimi getməyə onun yanına. Və birinci dərsdən məndə başladı hər şey alınmağa. Və o moment mənim müəlliməm dedi ki, sən davam etməlisən rəssamlığı. Və təklif elədi imtahan vermək artıq 3-cü qrupa rəssamlığa. Mənə biraz gülməli gəldi və inanmadım ki, mən rəssamlığa girə bilərəm. Və imtahan özü də yaxşı keçdi və qəbul oldum dekorativ tətbiqi sənətə. Mən də o moment heç bilmirdim dekorativ tətbiqi sənət nədir. Biraz oxudum, amma yenə də əsas odur ki, mən institutda qəbul oldum. Və birinci kursda biz hələ seçməmişdik sənətimizi. İkinci kursdan bizdə sənət seçimi olmuşdu və mən keramikanı seçdim. Əslində çox maraqlı idi orada. Əvvəl başlamaq, öyrədirdilər bütün hər şeyi. Sadəcə sonra biz başa düşdük ki, biz daha çox istəyirik öyrənmək və harasa getmək, simpoziumlara. Çünki все-таки məncə biraz çərçivə var istər-istəməz orada. Və 3-cü kursda biz Mir Timur ilə görüşmüşdük Çərşəhərdə. Tanınmış keramika rəssamı. Biz sadəcə gedib onun yanında öyrənirdik. Bəli, ona kömək edirdik və o bizə öyrətmişdi əsas keramika nədir və necə onu davam etməyə lazımdır. Əsas o skulptura, keramika skulptura kimi necə olmalıdır bizə öyrətdi. Biz oraya birinci dəfə gedəndə orada məhz simpozium keçirilirdi. Duet simpozium Qazaxıstan rəssamı ilə Artyom Gorislavitsla idi. Və bizə məhz bu maraqlı oldu ki, yəni akazivается belə bir şeylər var ki, sən harasa gedib nəsə eləyə bilərsən və orada qalır işin və sənin experience-ın olur ki, sən nəsə oradan götürürsən istər-istəməz. Çünki hər ölkədə məncə öz abu-havası var və oradan istər-istəməz işvə nəsə qatılır. Bəli, bu simpozium harasa 2 həftə ərzində olmuşdu, amma bu 2 həftə ərzində biz çox böyük experience aldıq və
bu simpoziumdan sonra biz də başladıq böyük heykəllər düzəltmək keramikadan. Biz heç bilmirdik ki, nazik divarlardan olar böyük skulpturalar düzəltmək. Əvvəl biz fikirləşirdik ki, bu hamısı Çox qalın və kobud olur. Kobud deməzdim. Yəni sadəcə qalın olmalı idi. Biz belə fikirləşirdik və çox ağır. Можно da, amma bu skulpturalar hardasa məsəl üçün bu simpoziumda 1 metr, 1 metr yarım biz tək başına özümüz qaldıra bilirdik bu skulpturalara. Əslində bizə çoxlu nümunələr göstərirdi və biz orada artıq çoxlu rəsmlər çəkirdik, gedib sadəcə nabroskalar edirdik küçələrdə və jgutovi texnikanı da biz orada əslində başladıq eləməyə. Biz Mir Timur müəllimlə hardasa 2003-cü kursdan işləyirdik Morskadada. 3 il. 3 il hardasa işləyirdik. Sonra biz fikirləşirdik ki, keramika sahəsində heç bir yerdə iş tapmaq olmur. Çünki istər-istəməz bizim həm valideynlərimiz deyirdilər ki, akademiyanı qurtardın, get işlə. Вот. Və biz bilmirdik harda işləyəcəyik və Mir Timur müəllim bizə təklif elədi məhz şəkidə işləmək. Bu Mir Timur müəllimin proyekti olmuşdu, Abad Keramika Mərkəzi və o təklif elədi ki, biz də işləyək onunla. Biz 5 nəfər qız olmuşduq. Umay, mən, Latifa, Arifa və Fidan. Və biz qızlarla və Mir Timur ilə Cəfər müəllimlə bir yerdə start verildik bu proyektə. Və siz bəlkə görmüşdünüz divarların üstündə panolar, keramika panoları. Biz bir yerdə onları hazırlamışdıq. Və biz orada əsas məqsəd o idi ki, Şəki cəmaatı işlə təmin olunsun və məhz keramika yenə də nəfəs alsın da Azərbaycanda. Çünki əvvəllər çoxlu zavodlar var idi keramika sahəsində. Amma hal-hazırda, yəni indi artıq başlayıb yenə də, amma o vaxtlar yox idi. Və əsas məqsəd o idi ki, Şəki cəmaatı işlə təmin olsun və biz başladıq orada işləməyə. Biz hardasa 4 ay işlədik orada və o işdən çıxanda biz artıq fikirləşdik ki, biz öz emalkalarımızı açmalıyıq və öz brendlərimizi açmalıyıq və davam etməliyik keramika sənətini. Və Umayda da, məndə də öz emalatxanam var, harda biz işləyirik, master klassları veririk. Mənim brendim elə bil ki 2017-ci ildən başladı. Sadəcə mən onu inkişaf etmirdim. Yəni 2018-ci ildən ancaq başladım məhz ona çoxlu vaxt sərf etməyə. Emalatxana açanda mən bir dostumla açdım. Fevral ayında, yəni 2020-ci ilin fevral ayından başladıq emalatxana açmağa və əslində ancaq öz büdcəmizə, yəni mən nəyi qazanırdımsa səhifədən və o pullara biz başladıq məhz emalatxana açmağa və hal-hazırda mən tək qaldım emalatxanada. Əlbəttə ki, çətinliklər çoxdur. Məncə bütün işlərdə çətinliklər var və ən əsası sən özünə işləyəndə daha çox çətinliklər olur. Sadəcə mən başa düşürəm ki, mən heç kəsə işləmək istəmirəm və bunu yəni tərəziyə qoyanda mən başa düşürəm ki, mənim svobodam daha vacibdir, nəinki pul, belə deyək. Ona görə mən bunu buna verirəm və fikirləşirəm ki, hə, mən xoşbəxtəm və öz elə bil ki, pomişeniyamda və çox özümü xoşbəxt hiss edirəm orada işləməklə və vaxtımı keçirməklə. Mən isə öz brendimi hardasa 2 il bundan qabaq başladım. Əlbəttə ki, mən tək başına öz brendimi aça bilməzdim, çünki çox böyük sponsorluq lazım idi və mənim anam, atam elə mənə kömək ediblər bu sahədə və mən ancaq keramika ilə məşğul deyiləm. Bu sənəti inkişaf etmək üçün mən başqa sahələrində məşğulam və mən fotoqrafiya ilə məşğulam. Biz ikimiz handicraftla işləyirik
və onlar bizim dostlarımızdır. Da, ona çox bir-birimizə çoxlu köməklik edirik əslində, yəni Da, bu bizdə kommersiya üçün tərəfdir də. brend açmışdıq biz, çünki nəsə etmək lazımdır, satmaq lazımdır. Əslində ancaq ona görə yox. Da, Tam tabii. olaraq kommersiya məncə deyil. Hı hı. Çünki sənin özün də orada varsan, yəni əsasən Hı hı. məncə. Ona görə Da, də razıyam. yəni bu bəli, əlbəttə ki, daha çox kömək eləyir. Məhz qalmaq stabil heç Hı hı. olmasa. Amma biz çalışırıq indi nəsə etmək. Yəni, Daha öncə sənətlə bağlı skulpturalar biz istəyirik solo exhibition. exhibitionlar etmək. Çalışırıq. Gil elə bir materialdır ki, o sənin bütün energiyanı götürür və sənin necə hiss edirsən o zaman özünü o cürə icra olunur, yəni. Məncə sən özünü yaxşı hiss edirsənsə, nəsə maraqlı bir ideya olacaqsa, əlbəttə ki, olacaq. Amma əgər sən özünü o qədər yaxşı hiss eləmirsənsə, gil də özünü eyni sənin kimi hiss eləyəcək. Çünki məncə gillə insan çox əlaqədardır. Çünki biz də belə baxanda biraz gildən ibarətdik. Və məncə insanla çox təmasa girəndə və sən özünü çox yaxşı hiss edirsən. Çünki mənim çoxlu tələbələrim var, hansı ki gəlib deyirlər ki, da mən özümü bugün çox pis hiss edirdim və gəldim bura və bütün gərginliyi getdi. Yəni o məncə çox vacibdir belə bir təmas. Ona görə yəqin ki, məncə keramikaya gələn, vəbşə gillə təmasda olan heç vaxt oradan getmək istəmir. Bəzi insanlarda sağlamlıq problemləri olur və gil bunda kömək edir. Və art terapiya kimi yazıla bilərlər keramikaya. Bu balaca reklam idi. Solo sərgi çox təəssüf ki, hələ ki olmayıb, amma belə simpoziumlarda olmuşuq. Qrup sərgilərində də, yəni Moskvada simpoziumda orada elə bil ki işləyirdik. Bir həftə 10 gün, ondan sonra da işlər gedirdi sərgiyə, sərgilənirdi və Almaniyada. Amma Almaniyada daha çox installyasiya üzrə işləmişdik. Bəli, biz Almaniya bir yerdə getmişdik. Orada böyük bir proyekt olmuşdu Just adada. Orada biz installyasiyanı qurmuşduq. Və mən daha çox foto sərgilərində iştirak edirdim. Keramika sərgilərdən mən Moskvada Aqjel şəhərində sərgi olmuşdu. Mən öz işimi ora göndərmişdim və ikinci yeri tutmuşdum. Məhz Azərbaycanda konkurensiya böyük temasında konkurensiya məncə o qədər də böyük deyil, amma dünyada baxarkən də konkurensiya çoxdur, çünki insanlar çox maraqlı işlər görürlər məhz keramika ilə. Yəni məncə Azərbaycan hələ ona gedir, o yoldadır ki, elə olsun. Hələ biz başlayırıq. Nə vaxtsa başlayırdıq, amma sonra Sovet dövründə hər şey batıb, indi də təzədən əmələ gəlir. Və çoxsu deyirlər ki, sınan bir şeydir və məsələn üçün onlar bronzadan ala bilirlər skulpturanı, amma keramikadan istəmirlər. Çünki deyirlər bahadır və sonra bir gün bu iş sınacaq, nə olacaq sonra da. Məncə hər şey sınır. Heç nə müddətli deyil. Yəni bronza dəmirdəndir. Bronza amma məncə yağlı boyalar, xolslar da böyük müddətlik deyil axı. Amma keramika daha çox əsrlər qalır. Çünki metal. Əsrləri bilmək üçün keramikanı tapırdılar və onunla deyirdilər ki, hansı əsrdə burada hansı insanlar olub və arxeoloji tapıntılar etmişdilər. Ancaq bu material ona heç nə olmur əsrlər keçdikcə. Həm öz yerim və öz sobam. Çünki soba çox bahadır. Biz arenda götürürük sobanı, şəhərdə yandırırıq öz işlərimizi və yandırmanın bir sobanın qiyməti 70 manatdır. Və bizdə 2 dənə yandırma olmalıdır. Və bəzilər soruşurlar niyə keramika o qədər bahadır? Məhz buna görə, çünki materiallar da bahadır və yandırmalar da. Ona görə işlərimiz biraz. Çünki vaxt məncə ən dəyərli bir resurs insanın vaxtı və vaxt məsələsi çox vacibdir. Çünki sən sobaya qoyanda o 2 günə oradan çıxır. Yəni sən 2 gün gözləyirsən necə çıxacaq vəbşə? Yaxşı çıxacaqmı, yapışmayacaqmı?
partlamayacaqmı, hər şey yaxşı olacaqmı? O çoxlu suallar var və sən o 2 gün onunla yaşayırsan və məncə ona görə də məncə hər bir qiymət dəyər o işə. Çünki insanların məncə işlərin həmişə dəyərdir. Yəni insan özü edirsə bunu və heç bir pul bunu təmzimləmir məncə. Keramika sənətdən başlayanda sən əvvəlcədən bilməlisən ki, çoxlu faillər olacaq səndə. Sobadan çox vaxt bıraklar çıxacaq, işlər sınacaq. Məndə çox vaxt olmuşdu ki, mən doldurmuşdum bütün sobamı işlərlə və 90% sobadan çıxırdı sınan və yaxud brakla və depressiyaya düşürdüm və istəmişdim keramikanı atmaq. Amma bu belə sənətdir ki, sən artıq onunla xəstəsən və heç vaxt onsuz qalmayacaqsan. Biz 5 qızlarıq. Bir iki qız biraz keramikadan ayrı oldular, amma biz onlara hər gün deyirik ki, qayıdın və ümid edirik ki, bir gün onlar da qayıdacaqlar keramika və biz köhnə vaxtlar kimi yenə də bir yerdə başlayacaq maraqlı proyektləri bir yerdə düzəltmək və bəlkə də solo yox və maraqlı qrup keramika sərgisini eləyəcəyik.